torpağımı istəyirəm, versin torpağımı, gedirəm. Gedirəm, mənə heç bir yer lazım deyil. Mirzəqa Əliyev 150 ünvanında yaşayan sakinlər etiraz edib. Sakinlərin bir qismini məcburi köçkünlər təşkil edib. Məcburi köçkünlər nə ev, nə də ki kompensasiya istəyirlər. Öz ata-baba yurdlarına qayıtmaq istədiklərini qeyd edirlər. 25 ildir. Mən o evdə oturmuşam. Üzr istəyirəm, bağışla oğul məni. Nə hamamım yox, nə buxmam yox. Koridorda mən pişmişəm. Qarda, maroza belə dur keçim, ayağa dur keçim. Heç o indi istəyirəm, heç olmasa bir baba otaq alım, gedim yaşayım da, yaşlı vaxtımda. Nə olar? Bəlkə 5 gün, 5 gün əsasında. Prezidentimizə xahiş edirik. Hər şey istəmirik ya, daldan nə deyirsə mən də deyirəm. Həqiqətən onlarla fəxr edirik. Daldan yəni bizim yəni. Elə bil biz xaricdən miqrant gəlmiş şeydir. Bu miqrantdan qabağına çıxır. Hələ ki biz Azərbaycan vətəndaşıyıq. Daldan kimi yaşamaq istəyirik. Nə olar? Demirəm bizə villa versin, Novosroykada evlər versin. Bir ev versin, bir pul çox versin. Gələn insan kimi yaşayır. Nəyinə hara gedir? 30 kvadratdan aşağı olanları ya da üstünlə kompensasiya ilə təmin etsinlər. Ya da ki evlə təmin etsinlər. Elə eləsin bir tər bir tər. Yəni ki bunların heç birin eləmirlər. İstəyir nə olur olsun 30 min, 5 nəfər də olsan, 10 nəfər də olsan, 2 nəfər də olsan 30 min sən çıx. Çıx. Dövlətin deyir qərarı dövlət özü üçün verə bilər. Amma biz bunu edirik. Heç elə bir erməni insan deyil bu adam bizi deyir. Elə danışır, elə hərəkət edir ki biz burada güyək bir yəsiz insanlar. Bu olsun qaçqınıq, evimizi qoymuşuq, mülkümüzü qoyub gəlmişik. 30 nəriyə qalanmışaq 30 min. Qardaşımızı, atamızı, anamızı qoyub gəlmişik torpaqda. Xahiş edirik, bir dənə bizə köməkliyi olsun ki, illa lazımsa bura adam göndərsin, komissiya etsin. Burada 10 nəfər ailə qalıb, onları bax, bu ərazidə istəyərik. Öz rayonumuzda, öz rayonumuzda. Ya rayonumuz nəməyə bacarmayan bir insandır. Mən başqa yerə neyə gedirəm ki, Yasamal rayonunda məni evlə təmin eləsin. Çox evlər var, tikili evlər var. Ev yoxdur, mənim normal pulumu versin. Bugünkü bazar iqtisadiyyatına uyğun. Bugünkü bazar qiymətlərinə uyğun, mənim pulumu versin, çıxın. Niyə çıxmalıyam? Mən niyə gedib güzdəkdə yaşamalıyam? Gündə bir adam göndərirlər ki, sökəcək, uşaqlarımız qışqırır, ağlaşır, qaçır evin içində ki, gəldilər. A, bura nədir ki siz? Gündə 5 nəfər adam gətirirsiniz ki, bura ki, söküləcək evin üstünün indi çıxırlar ki, bu gündən ki, bu böyükü gündən ki, evlərin üstü damları söküləcək.